Bugün səhər Bakı vaxtı ilə saat 10-da Dağıstan Respublikasının Dərbənd rayonundakı yol polisi postunda terror aktı törədilib. Rusiya mətbuatına istinadən verilən xəbərə görə hadisə Dərbənd şəhərindən 15 kilometr aralıda baş verib. Partlayış nəticəsində bir polis işçisi ölüb, daha 3 nəfər xəsarət alıb. Mənbəyə əsasən yaralı polislərdən ikisi Rusiyanın digər vilayətlərinin nümayəndələridir. Terror aktı partlayıcı maddələrlə dolu qazel avtomobilinin polis postunun yaxınlığında partladılması nəticəsində baş verib. Törədilmiş terror aktı ilə bağlı artıq təfərrüatlar da məlum olub. Qazel avtomobili Dağıstanın Levaş rayonunun kəndlərindən birində yaşayan 53 yaşlı Qaziyevə məxsus olub. Həmin avtomobildən başqa bir 28 yaşlı şəxsin də istifadə etdiyi haqda məlumat verilib.